Bizim kino. Kadınlarına kurban. Ey melek! Öpün öpün. Ya cinler padişah. Ben cinler padişah ya. Bunu kim dedi? Ben adı bir piyanere. Nece? Adı bir piyanan? Ben sifrit değilsen? Elbette yok. He he? Sende cadı kuvvesi yoktur. Ben cadıgar değilim. Ben... Tütün! Tütün ölü! Bu yaramaz uşağın büyüyüp kim olacağını düşünende adamın tükleri biz biz olur. Ya o büyümeyecek. Cellat! Uşaq filmləri kinonun digər istiqamətlərindən az yaşlı personajların iştirakı, onların problemlərinin əksi və balaca tamaşaçıların marağını cəlb eləyə biləcək mövzuları qaldırması ilə fərqlənir. Hədəf kütləsi uşaqlar olduğu üçün bu filmlərin ötürdüyü mesaj, daşıdığı ideya xüsusən önəmlidir. Ümumiyyətlə, uşaqların hər hansı bir filmə baxması, ya baxmalıdır, baxmamalıdır, bu barədə mübahisələr çoxdur. Amma sırf psixoloji tərəfdən götürsək, uşaqlar elə bir varlıqdırlar ki, o bir deyim var, deyir, sən dedin, mən eşitdim, təkrardan yadımda qaldı, göstərdin, anladım. Uşaqlar isə ümumiyyətlə, doğulandan yeni yetmə, hətta ondan böyük yaşa qədər də elə bir... daxili quruluşa malikdirlər ki, onlar üçün göstərilən daha tez içlərinə oturur və daha yaxşı mənimsənilir, nəinki dedikləri və eşidikləri. Ona görə də filmlərin önəmliliyi burada daha vacibdir. Niyə? Çünki uşaq gördüyü, baxdığı hər hansı bir münaqişəni belə öz üstündə onu, o rolu sanki mənimsəyir və o, onun sanki bir həyat təcrübəsi artıq olur, çünki içindən onu artıq keçirir. Azərbaycan uşaq filmlərinin tarixi 1935-ci ildə Abdullah Şaiqin hekayəsi əsasında ekranlaşdırılan Rəqs edən bağalar filmindən başlayır. 1937-ci ildə çəkilən Dəcəl dəstə filmi ilə isə uşaq filmlərinin səssiz dövrü bitir. O vaxt ki, kinoda, ümumiyyətlə, təkcə uşaq kinosunda, kinoda bu bolşevizmin, şura hökumətinin təbliği, qolçomaqlarla mübarizə, bunlar əsas yeri tuturdu bütün kinoda və bu uşaq kinosu üçün də xarakterik idi. O ki, o ideologiyanın təbliği birazca yatdı, yəni sakitləşdi, əvvəlki kimi belə, Hər şeydə ideologiya mütləq təbliğ olunmalıdır, yox. Bir qədər sakitləşdi o dalğa. Ondan sonra az-az, ki bu artıq səsli dövrə düşür, tək-tük uşaqları, məhz uşaqlara ünvanlanan filmlər çəkildi. ...1967-ci ildə Süleyman Sani Axundovun Eyni adlı hekayəsi əsasında Qaraca Qız filmi ekranlaşdırılır. Balaca tamaşaçılar film boyu kimsəsiz olmasına baxmayaraq pozitiv, cəsarətli, mərd və xeyirxah tutuya rəğbət bəsləyir, sonda isə onun ölümünə məyus olurlar. Bunu ayırmaq lazımdır. Uşaqlar üçün olan filmlər və qəhrəmanları uşaq olan filmlər. Bu iki fərqli bir şeydir. Çərikli çörək filmi məsələn. O uşaq filmi deyil. 1977-ci ildə ərsəyə gətirilən iki hissəli, musiqili Şir Evdən Getdi filmində isə uşaqlar həyatının yeknəsəkliyindən bezərək yaşadığı zooparkdan qaçan Şirin macəraları ilə tanış olur. Bye.
Azərbaycan kinosunda uşaq filmləri kateqoriyasına aid edilə biləcək növbəti iş 1979-cu ildə çəkilən Mən mahnı bəstələyirəm musiqili filmidir. Filmin qəhrəmanı Balaca Sona çox istedadlı olmasına baxmayaraq, atası onun musiqi məktəbində təhsil almasının qəti əleyhinədir. Девочка дома должна находиться. У тебя каменное сердце. Зачем она тебе здесь нужна? Для чего? Там Сона нас всех прославить. Людей наших, село наше, землю наше прославить. А ты говоришь, не для девочки это занятие. А? Не надо. Bütün kənd Sonanın atasını razı salmaq üçün birləşir və uzun çək-çevirdən sonra qız arzusuna çatır. Qaladan tapılan mücrü filmi 1982-ci ildə çəkilib. Qəhrəmanları Mənsur və Ənvər olan film, dostların təsadüfən tapdıqları xəzinə və bu xəzinə ucbatından yaşadıqları təhlükəli sərgüzəşlərdən bəhs edir. ...83-cü ildə ərsəyə gətirilən Gəmi Saatının sirri filmində valideynləri boşanma qərəfəsində olan balaca oğlanın onları barışdırmaq məqsədi ilə evdən qaçması nəticəsində yaşadığı maceralardan danışılır. Eyni ildə çəkilən Asif, Vasif, Ağasif filmində isə üç oğlan uşağının böyüdüyü gənc ailə göstərilir. Süjet uşaqların sərgüzəşləri, maceraları üzərində qurulub. Qayğısız, əyləncəli uşaq həyatından bəhs edən Asif, Vasif, Ağasif filminin əksinə olaraq, 1991-ci ildə çəkilən Pəncərə filmi internat məktəbində yaşayan uşaqların çətin həyat şərtlərindən, bu şərtlərə tab gətirməyən qəhrəmanın mübarizə aparmağa gücü qalmadığından həyatına son verməsindən danışır. Rejissorların çoxunu tanımırlar. Filmlərin görəndə, misal üçün, filan pəncərə filmi, hansı filmdir o? O yaşarı bıçaqlayan yer, bak belə yadda qalır pəncərə filmi. Amma ağıllı, ziyalı tamaşaçılar onun mahiyyətinə varırlar. Onun, nə bilim, yenə valideynlərə uşaqların gətirib getimxana deyirdilər də. Kimsəsiz uşaqlar olan internata qoymağı artıq valideynin cinayətidir. Yəni, bu uşaq filmi deyil, bu böyüklərə mesajdır.
Ona görə kino proqram şöbəsində Əhməd Aşırbəyov var idi, Allah ona rəhmət eləsin. İyunun 1-də uşaqları müdafiə günü hər il rəhmətə gedənəcə o pəncərə filmin göstərirdi. Nəsib? Bəli. Məqam da göstər görüm. Neyi? Bacarığını. Direktor olsaydın, neynərdin? Yaxşı. Bəsləridir. Qurban olasınız. Polad müəllimə. Bəzən aqressiv, şiddət təbliğ edən filmlər olur. Təbii ki, bunun heç bir uşağa əhəmiyyəti olmayacaq. Yaxşı çəkilmiş, maarifləndirici filmlər uşağa analiz etmək qabiliyyəti də öyrədir. Yəni, uşaq analiz edərkən də, yenə də deyirəm, özünün qəhrəmanının yerinə və ya əks qəhrəmanın əksi olan bir yerdə qoyub, bu zaman mən nə edərdim, mən necə davranardım düşünməyə başlayır. Bu cür filmlər uşaq psixoloqları ilə mi desəm, yəni uşağı yaxından tanıyan pedaqoqların məsləhətləri ilə birlikdə çəkilsə, o zaman orada alınan nəticədə yəni doğrudan da belə deyək də qənaət bəxş olar. Mövzu, ideya, tamaşaçı ünvanlanan ismarıcına görə uşaqlarla bərabər böyüklərin də izləyə biləcəyi Buta filmi 2011-ci ildə Asiya Sakit Okean Kino Akademiyasının ən yaxşı uşaq filmi nominasiyasında qalib olub. Bu dəfə qorxmadın. Bilirdin ki, bu mənəm, düzdür. Düzdür. Gözlərimi niyə məndən gizlədirsən? Çünki ağlamışam. Kərpələncə görə? Hə, həm də göyərçinə görə. Onlar quşu öldürdülər. Mən onu xilas etməyə macal tapmadım. Artıq gec idi. İndi ona heç kəs kömək edə bilməz. Gedək quşu bastıraq. Uşaq filmlərimiz arasında nağıl süjetli maraqlı ekran əsərləri də var. 1959-cu ildə çəkilən Bir Qalanın Sirri Azərbaycan xalq nağıllarına əsaslanan Çiçəkli Dağ piyesi əsasında ekranlaşdırılıb. Belə deyirlər ki, qədim zamanda bu yerlərdə Eldostlu adlı bir alim və Simnar adlı zalim bir xan yaşayır. Film balaca tamaşaçıları xeyirlə şərin mübarizəsini əks etdirən süjeti ilə cəzb edir və xeyirin qələbəsi ilə sevindirir. Elmin, savadın insanı daha güclü, daha bacarıqlı etməsini təlqin edir. Mənsiz daşların sirrini bilmək olmaz. Mənsiz heyvanların dilini başa düşmək olmaz. Gedin, sizə ehtiyacım yoxdur. Öz gücüm, qüvvətim mənə bəsdir. Gəlin, gedə. Qoy bizi başqaları olsun. Gəlin, gedə. Mütləq şəkildə qeyd eləmək lazımdır ki, Azərbaycan uşaq kinosunda Əlisəttar Ətəkişiyev faktoru var. Yəni, Əlisəttar Ətəkişiyev çox unikal bir kinematografçı olubdur. Əlisəttar Ətəkişiyev əvvəla çox gözəl rəssam olub, əvvəla çox gözəl yazıçı olub.
çox gözəl operator olub. Ələsətlər Ataçıyevin uşaq kinosuna verdiyi töhfə bu lap üst səviyyədədir. Ən əsas da heç şübhəsiz ki, burada sehirli xalatdır. 1964-cü ildə çəkilən Sehirli Xalat filmində məşhur illüzyonist İokio baba uşaqları keçmişə və gələcəyə apara bilir. İndi sən Sehirli Xalatda səyahata getmək üçün hər şeyi bilirsən. Amma unutma ki, Sehirli Xalat adamı keçmişə və ya gələcəyə yalnız bir dəfə aparıb gətirə bilər. Xalatın üstündə lap 100 dənə balıq olsa da, adamı o keçmişə və gələcəyə apara bilməz. Boş sözdür, indi sübut elərəm. O elə bilir ki, biz balaca uşağıq. Lap sənin əylümə tikilib ki. Baxın. Ayravana, ayravana, çəndrika, çitrakuta, çitrakuta, işbara. Hürmətli xan həzrətləri. Xan? Min fərsəx yol keçir. Yoxsa mən doğrudan da... Hüzurinizdə baş əymiş. Sehirli Xalat filmi dövrünü qabaqlayır. Sehirli Xalat filmini Sovet hökuməti ölkədən kənara müəyyən məhdudiyyətlərlə buraxsa belə, məlum oldu ki, bir çox xarici dillərdə Sehirli Xalat filmi kinoprokatda olub Avropa ölkələrində. Və bu özü çox böyük bir şeydir. Çünki söhbət orada pionerlərdən gedir. Bu tip təbliğat ümumiyyətlə Avropa ölkələri heç vaxt onu eləməzdilər. Yəni o siyasi baxımından onların o baxışları ilə üstə düşmürdü. Amma Sehirli Xalat filmi Avropada nümayiş olunub. Və biz Azərbaycanda bundan xəbərsiz olmuşuq. Vasili Dimitriç, grüß dich. Ah, guten Tag, Enula Murat. Wohin geht denn die Fahrt heute? Wolltest du nicht ein paar Tage zum Jupiter? Oh, nicht ganz so weit. Wir machen einen Klassenausflug zum Mars. Wir sehen uns ja heute Abend. Ich hoffe, du hast nicht vergessen, um 19 Uhr tagt unser pädagogischer Rat. Also verspätet euch nicht. Auf Wiedersehen. Auf Wiedersehen. Sehirli Xalat filmində Skype var. Yani bugün istifadə elədiyimiz Skype Sehirli Xalat filmində nə bilim başqa bir məkandan görüntü ilə danışmaq var. Yəni Skype 2000-ci illərin məhsuludur. Amma bu 60 il ondan əvvəl, yəni 50 il, 60 il ondan əvvəl çəkilmiş bir filmdə istifadə olunub. Video kamera. Video kamera anlayışı 80-ci illərin məhsuludur. Amma orada çəkdiyin hansısa bir materiala baxmaq var. Zərifə, qızları qucaqla. Bax belə, gülümsə. Rəşid, gülgünə dişlərini göstər. Yaxşı, yaxşı. İndi də ora bax. Rəşid, heykəl kimi donub qalma. Gəl, söhbət et. Qərib Cinlər Diyarında filmi çəkildi. Qərib adlı gəncin var dövlət sahibi olmaq üçün Cinlər Diyarında yaşamağa razılıq verməsi üzərində qurulan süjet, qəhrəmanın macəraları, sonda isə onun vətəni, doğmaları üçün darıxdığı səbəbindən geri qayıtmağa çalışması bu yolda rastlaşdığı maneələrdən bəhs edir. 1982-ci ildə Məlik Məmmədin nağılı əsasında çəkilən Əzablı Yollarla filmi ərsəyə gəldi. Maraqlıdır ki, film 1989-cu ildə Amerika kinoprodüserləri tərəfindən ştatlarda nümayiş olunmaq üçün seçilən ən yaxşı 17 sovet filminin arasında yer almışdı. Vay bu yoldan əlhəsəs, gedir gedər gəlməsə, bura divlər yurdudur, hər biri bir ordudur. Maşaq yoxdur qaçmağa, heç ağızlı yaşmağa, sən verincə salamı, divlər vurur adamı. Keşin divin dişinə, adam gelir işinə, hər küçəsi bu boyda, lap yekəs boyda, lap yekəsi, lap yekəsi, qulağından xırdadır, ölüm də, zülüm də, buradadır, buradadır, buradadır.
Azərbaycanda uşaq filmləri sahəsində hökm sürən durğunluq 2015-ci ildə çəkilən Dərs filmi ilə pozuldu. Bu ekran əsəri məktəb həyatından, yeniyetmə məktəblərin qarşılıqlı münasibətlərindən, dostluğa və həyata baxışlarından bəhs edir. Təəssüf ki, Dərs filmindən sonra kinematografiyamızda uşaq filmlərinin çəkilişində durğunluq təkrar bərqərar olur. Filmlərimizin öz dilimizdə olması da vacibdir. Niyə? Çünki bu bizik. Bizim öz dəyərlərimiz var, bizim öz həyat təcrübələrimiz var, bu bizim genofondumuzdan gəlir. Şərq fəlsəfəsinin öz dəyəri var, qərbin öz dəyəri var. Yəni, heç bir Amerikalıya qərb məni məndən yaxşı tanımayacaq. Eyni zamanda da mənim uşağıma daha yaxşı nədir, onu bizdən yaxşı heç kim bilə bilməyəcək. Ona görə də öz filmlərimizin olması çox vacib bir amildir. Tariximizin bu dönəmində bütöv və qalib Azərbaycanın uşaq kinosunun yeni qələbələrə imza ataraq balacalarımızın inkişafına töhfələr verəcəyinə ümidlər böyükdür. Seyrədə qalata baxmırsın? Hə. Mənim oradakı seyrədə qalata baxmırsın? Hə. Əgər geyinsən, oradakı sözlər desə, girəcək sufanı yalmırsın. Çitraqunda, çitraqunda, işbara!